Cüristan Daxili İşlər Nazirliyi növbəti dəfə Elmazstandan göndərilən küllük miqdarda narkotik vasitələrinin ələ keçirilməsi ilə bağlı məlumat yayıb. Qeyd olunub ki, hüquq mühafizə orqanları Potil limanındakı yük maşınının anbarından 80 kq-a qədər heroin aşkar edərək müsadirə edib. Nazirlikdən odada bildirilib ki, uyuşdurucu maddələr İran'dan dəniz limanları vasitəsilə Avropaya göndərilməsi planlaşdırılıb. Ermənistan Milli Təhlükəsizlik Xidmətinin məlumatına görə, son 2 ildə İran'dan Ermənistana narkotik vasitələrin göndərilməsi və qanunsuz silah dövriyyəsi artıb. Ermənistan Statistika Xidmətinin məlumatına görə isə narkotiklə bağlı 2021-ci ildə 1544, 2022-ci ildə isə 2268 cinayət hadisəsi olub. Vəziyyətlə bağlı yerli mediaya açıqlama verən ekspert Artur Khatsikyan da bildirib ki, İran'dan göndərilən oyuşturucu maddələrin çoxalmasına görə ölkədə narkokuryer və narkotranzit kimi cinayət fəaliyyətləri də artıb. Sementi anban tak kokainə nərmutzum. Ermənistanda narkotik epidemiyası baş alıb gedir. Məktəblərdə, universitetlərdə narkotik paylanır. Hətta bəzi məlumatlar var ki, narkotik orduda, az yaşlılar arasında geniş yayılıb. Bu böyük fəlakətdir. Ölkədə narkotiklərdən istifadə halları 95% artıb. Narkotik satan müxtəlif Telegram kanalları belə mövcuddur. Ermənistanın tranzit yol kimi istifadə edilərək Avropaya narkotik vasitələrin keçidinin təşkil edilməsi qitə ölkələrini də narazı salıb. Belə ki, mayın 16-sında İtaliya xüsusi xidmət orqanlarının keçirdiyi əməliyyat nəticəsində Ekvadordan Ermənistana göndərilən 3 tona yaxın kokain adlanan narkotik vasitə saxlanılaraq müsadirə edilib. İtaliyanın maliyyə qvardiyasının məlumatına görə 2734 kq kokain 78 ton banan arasında 12 metrlik bağlamalara dondurularaq gizlədilib. Hayastan blokundan olan deputat Areqnaz Manukyan da parlamentdəki çıxışında ölkədəki vəziyyətin dəhşətli olduğunu və narkotik vasitələrin dövriyyəsinin təşkilində hakimiyyətin əl olduqunu iddia edib. Deputat bunu hakimiyyətin yaxın vaxtlarda marixuana nı ləqallaşdırması kimi planının olması ilə sübut etməyə çalışıb və əlavə edib ki, ölkə daxilindəki kilolarla narkotikin satılması Ermənistanın tranzit ölkəyə çevrilməsi deməkdir. Ermənistanın baş naziri Nikol Paşinyan isə hadisələri siyasətləşdirməməyə çağırış edib və qeyd edib ki, qanunsuz maddələrlə mübarizə getdikcə daha çox diqqət mərkəzində saxlanılır. Am -a, am -a, Ermənistanın baş prokuroru Anna Vartapetyan məhənnə altında ki hesabatında bildirib ki, 2022-ci ildə ölkədə narkotik vasitələrin qanunsuz dövrüəsi 76.3% artıb. Qeyd edəcək ki, beynəlxalq hesabatlara görə Ermənistan narkotiklərin qeyri-qanuni dövrüəsi baxımından tranzit ölkə hesab olunur və ölkə vasitəsilə narkotiklər Afqanistan, İran və digər ölkələrdən Avropaya və Rusiyaya daşınır. Ekspertlər son 2 ildə Ermənistanın narkotranzita çevrilməsini Qarabağın işğaldan azad edilməsi ilə əlaqələndirirlər. Bildirirlər ki, Qarabağdakı separatçı rejim və Ermənistan hakimiyyəti 30 il ərzində bölgədən narkotranzit kimi istifadə edib. İran isə əldə edilən qazancları Yaxın Şərqdəki terrorçu qrupların maliyyələşdirilməsinə sərf edib. Bu qazancdan köçəryən saxtan hakimiyyətlərinə də xeyli pay düşüb. Fuadsadıqov, Apa TV